Salam əleykum, xoş gördük. Əziz qardaş, bax bu Promatın yumuş rezinləridir. Bu 100 manatdır. Baxın, bu hər iki tərəfi eyni olan Vuitton rezindir. Bu 150 manatdır. Qalın, həm ağır, həm də elastik, yəni yumşaq olan nitril rezin bu 170 manatdır bir maşın üçün. Daha ucuz bir şey budur. Bu vallah Alman, Amerika, mən elə şey görməmişəm. Rusiya istehsalıdır, ən qəşəngidir. İstənilən yerdə müqayisə ilə eləyə bilərlər. Yəni bir kusok verim, aparaq hər cür şəraitdə. Laboratoriya ola bilər falan, hər cür şərait yoxlaya bilər. 50 manatdır bunun qiyməti. Amma keyfiyyətinə görə Rusiya istehsalı ən qəşəngidir. Yəni Alman istehsalı mən görməmişəm. Almaniyadan bura mal mı gəlib? İndi qismət Allahdan 5 il işləmişik, amma minlərlə maşını görməmişik. Bu kabrioletdir. Bu 130 manatdır, bu 150 manatdır, bu 80 manatdır. Bu 120 manat da var. Belə.